Баш спонсор Метак Ширкети. Хсуси спонсор Зинкамега Балыхьяга. Спонсорлар Евролюкс. Карачахом. Берлин Алман Мессуллары. Каррелла Боялары. Оял Мектеб Лебазиматтары. Кызыл Гую Лимонаттары. Баку Медикал Плаза. Сонсузлух Меркези. Ависта Групп. Эмбавуд. Ве Бест Биф. Эт Мессуллары. Тэкдим эдир. Küsmək və üzülmək üçün bəhanələr axtarmaqdansa, sevmək, sevilmək üçün çarələr axtarıb tapmaq lazımdır. Sevinmək nə yaxşı bir şeydir. İllərlə efirdə aparıcı olasan, sevilməyəsən bədbəxt o aparıcı. İllərlə ansamblın rəhbəri olasan, sevilməyəsən onda böyük bir nədir? Bəladır. Allah o şeylərdən bizi uzaq etsin. Sevilirik, seçilirik. Bugün hara getmişdik, prodüser? Qeydiyyat şöbəsinə getmiş maşına görə. Oxu ya, başqa məsələ idi. Hamı soruşur, zaur. Arxada prodüserimiz deyir ki, sağda solda hamı orada olanlar deyirlər ki, bu yaman pullu adamdır. Məni deyirlər, pullu adamı. Elə deyil. Otur yaxşı, səni də danışdırdıq. Buradan Afiyyədin müəllimənə təşəkkürümüzü bildirək və burada sənədlər məsələsi var, sənəd işi məsələsi var. Tez bir zamanda çözdü və orada hər bir şərait yüksək səviyyədə. Afiyyədin bəy, çox sağ ol, hər şeyə görə təşəkkürümü bildirirəm. Keyfiniz necədir? Adamın belə ansamblı ola, belə də tamaşasısı ola. Sən təzə gəldin, qardaş? Yox, niyə görmürsən burada? Xoş gəlmişsiniz. Yadında qalmır. Şaban, sən necəsən? Xanım biri yoxdur. Siz, o rəfiqəniz haradır? Biz Leyla xanımı təbrik edirik. Ailə qurdu. Bəli, bəli. Daha gəlmir. Allah xoşbəxt eləsin. Gələcək. Sən də versək, lap yaxşı olardı. Hansınıza elçi düşmüşdü o vaxtlar? Hansına? Buna?
Da nə oldu? Gəlmədilər? Bəyənmir də. Mən yəni belə ağsaqqallığı özüm eləyəcəm. Amma evdə ata anası da var, valideynləri də var. Amma biz təbii ki bu cürə təbii ki ansambla, Akşin ansambluna belə gözəl göysək qızlar əgər burdadılarsa yəni ailəmizin televiziyası və burada təbii ki hər şey yüksək səviyyədədir. Akşin kefin necədir? Topuş. O birisi burdadır. Başını belə çıxart görünmə. Yox, o deyil. O birisi yəni qaçıb gedib ha. Bu dəfə Qızılca. Neçə yaşı var onun qızı? Uşaqdır ki Qızılca çıxardı. Rəhmətliyin qızı nənəm deyərdi, deyir, Qızılca çıxartmayan, o su çiçəyi çıxartmayan qəbirdə də çıxardır. Vallahi hə, qəbirdə həmin adam çıxar, qəbirdə çıxardır. Nəsə, qəbirdə danışma, keçə yanılsa. 5-də 5-ə xalq artisti Niyaməddin Musayev gəlir. Tamaşası var, kefiniz necədir? Çoxdandır görünməyən əməkdar artistlər Sərxan Sərxan və Könül Kərimovada qonağımız olacaq. Baxacaqsınız, doymayacaqsınız, həzz alacaqsınız bu gecədən. Sevda Yahyayeva da gəlsin görək, hansı yeni mahnısının üzərində işləyir. 5-də 5 Operatorımız Ramilin qızı nə yazıblar? Mərziyənin 7 yaşı tamam olur. Atası getdi, icazə aldı məndən, dedi zaur. Qoy gedim, uşağın adı günüdür. Təbrik edirəm Mərziyə bala, sənə 8 yaşın münasibəti ilə təbriklər. Ramilə xanımın adı günüdür, oğlu Elmar və Namiq təbrik edir. Biz də təbrikə qoşuluruq. Daha yazdırma bura təbrikləri, bəsdir, kifayətdir. Və kimin bugün əziz günüdür, xoş günüdür, təbrik edirik. 5-də 5 ailənizin televiziyası Xəzər televiziyasında və İrandan, Türkiyədən, Fransadan, Almaniyadan, Rusiyanın ümumiyyətlə bütün hər bir yerindən baxırlar. Qonşu Gürcüstana salamlar çatdırırıq. Və keçən dəfə bildim ki, eşitdim gəlib, zəng çaldım, dedi zar gecikmirsən, artıq mən sabah uçub gedirəm təyyarə ilə. Amma bugün gələn kimi xəbər elədi, bu dəfə gələn kimi dedi zaur, biz illərin dostuyuq və mən sənin verilişində iştirak edəcəyəm. Kimdir o? Azərbaycan Respublikasının əməkdar artisti Sərxan Sərxan gəlir.
bağam son baharda. Saralıram yetim yetim. Saçam arttım bu yarda. Hardaydım söyle harda. Bir yar bağam son baharda. Azərbaycan Respublikası xalq artisti, pardon, üzr istəyirəm. Gec gəlirsiniz də efirlərə, ona görə, valla. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz, Səfa müəllim. Çox sağ olun. İki bundan öncə aldınız xalq artisti adına, layiq görüldünüz. Keçən il. Keçən ildən sonra görüşmədik də. Çox adam da bilmirdi, valla. Əbi yox. Mən fağıram da, belə-belə verilişlərdə biləcəklər ki. Artıq xalq artistimizdir. Hər şeyin gözəlinə layiqsiniz, Sərxan bəy. Çox sağ olun. Kefəbanınız necədir? Çox sağ olun, yaxşıyam. O səfər Bakıda idim, hazırlaşmışdım, gedim Moskvaya, birdən zəng gəldi dostum Zavurdan ki, sən buradaydın, neç gəlməmsən, söz verdim ona ki, Bakıya gələcəm, sənə zəng eləyəcəm. Öpürəm, çox sağ olun. Dünən zəng elədim, dedi, sabah gəl. Sabah gəl. Sənə də çox sağ olun. Çox sağ olun. Səxan əlim, doğrudan gözümün üstə yeriniz var, xalqımız sizi çox sevir. Siz, yəni, dünənki müğənnilərdən deyirsiniz. İllərlə bu sənətə can qoydunuz və yenə deyirəm, ən yaxşıların yaxşısı sizə layiqdir. Və xalq artisti və inşallah ondan sonraki gözəl dövlət tərəfindən verilən adlar, maşallah, necə var o vaxt, elə də... Bu adam nə sigaret çəkir, nə içki içir, nə bilim o qazlı sulardan içir, heç nə. Yəni, maşallah, belə də qalıb. İdmanla məşğulsuz, həm də. Yeməyimə fikir verirəm. Mikrofona deyək. İdmanla məşğulam, yeməyimə fikir verirəm, pəhriz saxlayıram. Yaxşı insanlarla münasibətdə dostlarla, həm də ürək bizi təmizdir, ürək kinin olanda o qəlb sifətə vurur və insanı məhv eləyir. Nə yaxşı gəldiniz bu dəfə gəlişiniz Azərbaycana? Hər dəfə nəsə bir məqsəd olur. Nazirlikdən dəvət aldım, ayın 21-də tədbir olacaq. Siz bilirsiniz ki, mən kinoda çəkilmişəm də, o musiqi müəllimi olanda. Onu da Tofiq İsmailov rejissor çəkmişdi. Allah ona rəhmət eləsin. Onun 80 illiyi idi. Onunla əlaqədar olaraq Bakıda. Bəs keçən dəfə nəyə gəlmişdiniz? Keçən dəfə də nəsə var idi. Nəsə var idi. Gərək nəsə olsun gələsiniz, Sərxan bəy? Yox da, necə deyirlər... Burada ev eşik var da sizdə? Var, var. Olmuşsan da. Bak, Sovet. Sən olmuşsan. Həmin orada. Lampa bir bağışlamışdı. İndiyəcən işlədirəm onu. O vaxtlar... Qızdırır məni. Nebeldən. Həyat nebel idi. Onların işçilərinə salamlar çatdırıq. Onlar da hələ mağaza olaraq fəaliyyət göstərirlər. Bak, Sovetdə ya, mə. Sərxan bəy, orada nə işlə məşğulsunuz? Ümumiyyətlə, nə inirsiniz? Orada yaradıcılıqla məşğulam. İndi konsertlər olur, indi Moskvada konsertlər. Gitara nə gətirməmişsiniz? Getirmişəm, deyə, orada. Keçən dəfə bir gitarada mükəmməl bir ifa etdi. Bütün Azərbaycana səs saldı, valla, bravo. Sizi gitarasız təsəvvür etmək mümkün deyil. Əsasən də, valla... Bravo sizə ki, həmişə gəlirsiniz, canlı ifalar təqdim edirsiniz. Tamaşaçılarımız üçün də o xoşdur. Deyək, gitara da gəldi. Ver, bura gitarasız mən. Üç dənə gitaram var mənim. Bu həmişə Bakıda qalır ki, bu verilişlərə gələndə. Həmişəlik gəlində Azərbaycana. Həmişəlik, qoy bir iz darıxsınlar da. O da yaxşıdır, darıxdırırsınız. Darıxırlar, sonra gəlirlər. Nəsə bir İspan sayağı, nəsə bir şey. Qué bonitos ojos tienes debajo de esas dos cejas, debajo de esas dos cejas. Qué bonitos ojos tienes. Ellos me quieren mirar, pero si tú no las dejas, pero si tú no las dejas, ni siquiera parpadea. Malagueñas salerosas, besar tus labios quisiera y derla.
besar tu labios quisiera mala genia salerosas y derli tenía de hermosas ¡Aleja! Malagueña que los linda ni quisieras que los linda ni quisiera tau tau que eres tau tau hermosas como el cantor de una rosa. ¡Oleja! Mükəmməl, valla mükəmməl. Hər şey yüksək səviyyədə. Çoxdandır bu canlı ifadalar üçün darıxmışdıq. Sərxan bəy, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Çox sevindim valla. Bir qəşək selfie edək. Azərbaycan Respublikası xalq artisti Niyaməddin Musayev gəlir alqışlarınızla. Sen bu canımı al yine sana kurban istesem.
Hoş gəlmisiniz, Niyamədin müəllim. Səfa gətirmisiniz. Kefiniz necədir, Niyamədin? Siz də xoş gəlmisiniz. Çox sağ olun, Zahir müəllim. Necəsiniz? Yaxşı olasınız, yaxşı olasınız. Mən sizi də gördük, sevindik. Salamlayıram ekran qarşısında duran və bizə bir daha stimul verən bu gözəl tamaşaçıları salamlayıram. Ansamblını salamlayıram, bütün heyətlərin və sizi salamlayıram. Canlı da oxuyacaqsınız bugün. Hə, olar, hər şey olar. Bir dəfə istədim, Röya ansambl gələ burada əyləşə. Yığaq bir dəfə, Niyamədin müəllim, valla. Bütün gözəl repertuarınızı, tamaşaçıları da siz belə intizarda qoyursunuz. Necə Sərxan bəyə mən bayaq sual verdim. Efirlərdə az-az görünürsünüz. Az yaxşıdır. Az yaxşıdır. Amma valla cəmat sizi çox... Az olsun, keyfiyyətli olsun. Keyfiyyətli olsun. Zavur kimi üzvəliklərdə. Çox sağ olun. Digər qonağımız gəlir. Qonaqlarınız maşallah çoxdur. Hamısı sevilən ifaslardır. Sevdə xanım Yahyayeva gəlir. Dostumuz, gözəl ifası ilə. Sevgi sən yarat, güyə olmasan azad Sənə oldum mat, qanadlan göllərdə yat Kimə vermisən qanad, onu da yanında usad Hər şeydən sağ, sənə sevgi qəsvədim Qorudum, əzizlədim Anlamadım, söylədim gəl Sarıb getmə, sevgimi viran etmə Dinləmədim Unutulub geçənləri Eş yadına salma bilə Yıxdılar sevgimizi Bax, bizə qurudular tələ Olur, olur və olacaq Hələ çox qoyular qazılacaq Gəl biz birgə olaq yenə Mən sevirəm səni hələ
gəlmisiniz Sevda xanım. Ağçiçəyimdən gözəl çiçək. Çox sağ olun. Sizin üçündür. Kef, əhvalınız necədir sizin? Yaxşıyam, çox sağ olun. Xoş gördük hamınızı. Zaur, çox təşəkkür edirəm sənə ki, belə dəyərli qonaqlarla bugün mən də qonağam sizin verilişdə. Hamının günü uğurlu olsun. Gözəl olsun. Bugün gözəl ifalara qulaq asacaqsınız. Bir tərəfdən Niyaməddin müəllimdən, bir tərəfdən Sərxan müəllimdən. Bayaq şəkil qoydum, elə Sərxan müəllim, sizlə gör nələr yazırlar. Sizə yenə də sevgi tükənmir. Allah həmişə sevgi bol eləsin. Əla verilişdir. Veriliş canlıdır, yoxsa yox? Çoxdan çəkilmiş verilişdir. Veriliş canlı gedir, dəyərli dostlar. Elə bilirlər, Sərxan bəy çoxdan... Bizim efirə bugün gəlib, canlı-canlıdır veriliş dostlar. Salam Zaur bəy, Sərxan bəy, heç dəyişməyib. Salamlarımızı çatdırırıq. Salam Zaur, Niyamədə müəllimə salamlar. Heç dəyişmiş, maşallah, çox yaraşıqlıdır, həmişəki kimi yazırlar. İndi baxıram, canlıdır. Salam canım Sərxan, Sərxan, sənə halaldır yazırlar. Çox sevirik Sərxan bəyi, ona deyin ki, ay Zaur ona halaldır. Niyamədə müəllimə salamlar. Sonra yazılır, Sevda xan, bu ifası mənim çox xoşuma gəlir, mədənə yazır. Nə? Onun üzünə nə olub? Kimin üzünə? Mənim? Yoxsa Sərxan bəyin? Yoxsa kimin üzünə? Salam Zaur, super, hər şey gözəldir. Şəkilə görə sizə təşəkkürümü bildirirəm, Zaur, gözəl düşmüşsünüz şəkildə. Və sonra yazırlar, bugünkü qonaqların superdir, Niyamədin müəllimədə salamlar çatdırır və s. və ilaxır. Azərbaycanda nömrə 1 şov, 5-də 5 axşam şovsu yenə də bir partlayış edir, çünki gözəl qonaqlarımızı dəvət edir. Azərbaycan Respublikasının əməkdar artisti Könül Kərimova gəlir.
Siz də xoş gəlmisiniz. Bugün yaman həvəsliyik. Hamımız həvəsliyik. Sağ olun, təşəkkür edirəm. Çox şad oldum. Gözəl sənətkarlarımızı gördüm. Gözəl, əziz, dəyərli tamaşaçılar. Xoş gördük hər birinizi. Çox sağ ol dəvətin üçün. Gəlin, əyləşin. Niyamədə mənim keyfiniz niyə yoxdur? Kim xətir bizə dəyib? Qoy kefi gözəl olacaq, ha? Niyamədin müəllim, biz həmişə sevə-sevə efirlərimizə dəvət edirik. Onun müəllimin yeri başqadır bizim üçün. Valla, çox sağ olun. Gözəl nəğmələrinizlə həmişə bizim tamaşaçılarımızı feyziyab edirsin, Niyamədin müəllim. Niyamədin, təzə ifalar üzərində işləyirsinizmi? Ümumiyyətlə, sizin... Yeni ifalar var. Yeni mahnılar var. Duyetə nə vaxt son qoydunuz? Çoxdan. Lazım deyil də? Lazım deyil. Valla. Sual da vermək lazım deyil. O barədə? Niyə? Çünki oxum da duyetə. Yəni, lazımsız, amma o vaxtlar lazımsız. Lazımsızdır. Lazımsızdır. Könül xanım, maşallah, amma duyeti hələ də darmadağın edir. Bitmir, tükənmir. Nə bilim? Bu, dünən yox, Suray gün zəng eləmişdi mənə ki, Adil Qaraca ilə gələcəm, Zaur. Bəli. Təzə iş birliyiniz başlayıb, ha? Hə, başlayıb inşallah ki. Ümumiyyətlə, onun ifası çox xoşuma gəlir. Uyğunluq var bir səs tembrində və belə fikirləşdik, qabaqda bir yerdə bir layihələr var. O yüzdən belə fikirləşdik ki, yaxşı olar. İnşallah ki, belə. Örmətli damaşaq, Könül xanımla biz yol yoldaşı da olmuşuq Sevda xanımla da. Bu yay inşallah yenə də səyahətimiz olacaq. Bu dəfə Sərxan müəllimlə qoşaq. Ha, Sərxan müəllim? Gedirik xaricə Bodruma, bilet satam üçün özüm alıram. Təyərə, hə, qal. Onda gedirəm. Bir həftə istirahət edək. Niyə məndən siz də qoşulun bizə? Ha? Valla, gözəl istirahət edək. Könül xanımla Cabbar müəllim getdi, hayl mayl olmuşdular. Çox gözəl bir yer idi. Adam yolda bir-birini tanıyır. Stresini atır, həm də adam, o səmimiyyət başqadır. Efirdə bir bazı insan özünü, yəni, bir az başqa cür, amma orada abahava başqadır. Yol yoldaş olanda. Yəni, xatirimizdə çox gözəl qalıb, həddindən artıq. Çox qəşəng. Niyə lazım deyirsiniz, Niyamədin müəllim? Çox gözəl yoldaşlığı, yolluğu var. Bəli, Niyamədin müəllim. Niyamədin müəllim, siz apararıq, gedərik. Deyə gülə inşallah. Dəniz qırağında, bə. Sevdə xanım zaqar alırdı orada. Amma gözəldir, valla gözəldir. Ümumiyyətlə, insan bir arada, istədiyi adamlarla bir yerdə olanda onun ayrı bir özəlliyi, ləzzəti var. Sərxan bəy, solo bir ifa etmişsinizmi, yazmışsınızmı? Yəni, bir yazınız varmı? Gitara, bir də mikrofonu götürün. Hansısa bir ifa? Əsas səslə. Əsas səslə. Gitara məndə müşayiət edir. Amma mükəmməl ifa edirsiniz gitaradır mənə. Birinci sənətim gitar əçirdim. Sonradan oxumağa başlamışsınız. Sonra oxumağa başladım. Hələ bu İspan mahnılarından bir yaxı oxudum. Duyet sizdə var, bayaq ilə Niyamədin. Duyet nəsə... Heç olmayıb sizdə duyet. Bir dəfə Larisa Dolina ilə oxudum, vəssalam. O vaxtlar. Amma bizim müqənnilərlə nəsə yaxın gəlmirlər. Nədənsə qorxurlar. Sizdə... Bilmirəm məndən qorxurlar, nədən qorxurlar. Bak, Könül xanımla... O, dayı Qaraçı ilə oxuyur. Qaraçadır. Adili tanıyıram mən. Qaraçadır. Qaraçadır. Adil Qaraçadır. Moskvalıdır o, Moskvalıdır. Yox, Türkiyədən gəlib Moskvaya. Bilirəm, bilirəm. Onu yaxşı gəşən qoxuyur. Adil, ümumiyyətlə, şu Adil nədir? Adil, mən haqlıdır. Adil, sən də gəl. Salamlar çatdırırıq. Sərxan bəy, ümumiyyətlə, bizim şov aləmi, şov biznesi izləyə bilirsiniz. Tanıyırsınız müqənnilərimizi? İzləyirəm ki, çox gözəl müqənnilərdir. Görürüm, baxıram, efirə baxıram. Ən çox kimə balet edirsiniz, belə deyək? Gənclərdən. Gənclərdən deyir, Sevdə xanımı. Hələ Sevdə xanımı. Çoxdan bəyənmişəm onu, xoşuma gəlir. İfalarını. Hələ o ilə duet oxuyardım. Kimlə duet? Başqa kimlə duet oxumaq istəyərdiniz? O ilə tutardı. Başqa kimlə duet oxumaq istəyərdiniz? Müqənnilərimizdən, gənclərdən. Məsələn, Röyadır, Aygün xanımdır. Yox, Röya ilə tutmaz. Tutmaz. Bəs Aygün xanımla? Aygünlə bir dəfə bir məsələ var idi, nəsə sonra tutmadı. İstədik nəsə bir duet alınsın, ha? Bir bəstəkar var idi, o təşkil eləmişdi. Getdik kino studiyada o yazıya. Nəsə sonra tutulmadı. Bəs Brilliant xanımla, Brilliant adaşı? O, Brilliant xanımla. Xumar Qədimova ilə? Yox, Brilliantla. Brilliantla. Sonra kimi deyə adlardan tək başqa kimlər var belə? Zülfiyyə xanım. Zülfiyyə xanbabayeva. O ilə da tutar. Tərzlər yəni uyğunda, ha? Hə, tutar, tutar. Gəlin, növbəti bir ifa istəyək sizdən. Yeni mahnıdır, yeni mahnıdır. Lirikadır yoxsa? Ortadır, lirikadır. Sözləri Nailə Şahverdidir, Bakılıdır özü, musiqi də mənimdir. Sən məni səsləsən. Gəlin, işidək, buyurun. Müzik
olmasın hemen gelirim. Uzakta olsam da inan fergi yok. Ne derdin gelin var sen diler bilirim. Hoşbaxt olmağını istəyirəm çox. Dağları aşaram, dövşərəm düzə. Bilirəm möhtaçsan bir şirin sözə. Tənəsiz gələrəm gözyaşım. Senin elinden tutabilirim. Bir anda yok olan üzünden keder. Ağlasan ağlaram, gülsen gülerim. Yanımda kalaram ölene gel. Bravo, çok sağ ol Serkan Bey, gelin. Neçə gün gelmişsiniz, neçə günlük Serkan Bey? Kalacaksınız yoksa bir? Üçüncü gündür ki buradayım. Bu hafta buradayım. Efirlerden artık dəvətlər var mı? Mikrofonu alacağım. Efirlerden dəvət var ama birinci sizin efiriniz. Çok sağ olun. İlk birinci. Keçen il idi, yoksa birisi il adı günümdə geldiniz. Bəli, bəli, çatdırdım özümü. Çatdırdım. Sevda Hanım. Kliplər artık başladı. Elə bir ki, biraz donmuşdu. Başladığında hamı kliplər çəkməyə. Maşallah. Bu çox yaxşıdır. Çünki artık hamı klip kanalı olduğu için artık hamı klip çəkir. Qabala klip verən yok idi kanallarda. Əvvəl çox belə 24 saat klip kanalı yok idi. Məsələn, ara sıra olurdu. Ama indi artık var, hamı çəkdirir, hamı işləyir. Çox yaxşıdır. Mən də çəkdirmişəm. İndi oxuyacağım mahnının klipi sadəcə çatmadı bu verilişi. Ama iki günə hazır olacaq. Yeni mahnıdır. Siz necə kliplər var mı təzə? Hazırlaşıram. Çektirmeye yoksa çek? Yok, çektirmeye hazırlaşırım. Hansı mahnınıza? Teze mahnıdır. Teze mahnı olacak. Sonra bir Gayet adlı bir mahnı var. Ona çekilecek. Böyle göre planda var bir neçə mahnıya ki klip çekilsin. Həqiqətən də əvvəl yok idi. Yani saatle böyle kliplər yok idi. Ona göre həvəs də yok idi. İndi inşallah ki çekeceğiz. Ben istedim ki reklamlardan sonra Niyaməddin mənim bir qəşəng duyet oxuyasınız. Könül Kərimova və Niyaməddin Musayev. Canlı canlı. Akşin də ansamblı qoy müşahidə etsin Niyaməddin mən. Qısara reklamlar. Reklamlardan sonra görün neler olacaq.
İlk bahar görününce gönüller dile geldi. Kervaneler ışığa, bülbüller güle geldi. İlk bahar görününce gönüller dile geldi. Kervaneler gelsin Röya. Alkışlayak. Ama size biraz problem oldu ha. Köpem oldu. Elinle yani bir yerde okuyasınız Röya'nı. Biraz benim tanrılığım değil bildiğim, ama. Bildiğim. Yine de vezir. Röya. O biz. Yeah.
özelliği eyan ettin, eyan ettin. Öz eşkini teyan ettin, teyan ettin. Evvedeyi teyan ettin, teyan ettin. Aşık oldun, haşan rüya, rüya. Çox sağ olun. Köyx hanım çətin də olsa, tanarlıq bir biraz da problem oldu, amma bacardınız, gözəl alındı. Və tamaşaçılarımız da həmişə bizdən canlı-canlı ifalar istəyir və biz də təbii ki, sevə-sevə çalışdığımız qədər canlı ifalara yer veririk. Yazılar Instagram səhifəsinə oxuyaq. Bayaq elə bir yerdə şəkil çəkdirdik, hamımız bir yerdə. Yazdım ki, baxırsınız 5-də 5-ə və izləyicilərimiz görək nə yazıb. Zaur Kemal bir şərəflərlə Instagramdan bizi izləyib fikirlərinizi yaza bilərsiniz. Aha, Moskvadan baxırıq. Sərxan bəyə salamlar çatdırırıq. Qonaqlarınızı salamlayıram. Könül xanıma xüsusi sevgim var, Mədinə yazır. Sevdadan yoxdur, yazırlar. Aha. Zaur, sənə can sağlığı arzulayıram. 5-də 5-də həmişə bu cürə gözəl qonaqları çağırın. Niyamətdin müəllimi niyə bir kefdir, yazırlar. Yox, kefi yaxşıdır. Biraz bir nasazam, yorğunam ona görəm. Kaq Niyamətdin müəllim, sən... Şah əsər, niyə Niyamətdin müəllim şah əsərini oxumadı? Hansı şah əsəridir? Dünya sənin, dünya mənim, dünya heç kimin. Mən bir nəfəri təbrik eləmişim. Buyurun. Mən bütün ailəvicə, hamısı mən sənətimi sevər, sevən adamlar. Rüstəm bəy mən təbrik edirəm. Dostumdur, çox gözəl bir insandır. Rüstəmi buradan təbrik edirik. Anasını da bütün... Biz salamlar çatdırırıq, təbrik edirik. Niyamədə müəllim, o vaxtın saç imicləri indiki zamanda ümumiyyətlə pop estradada o imiclər yəni istəyirlər onu kimi etsinlər, amma fərqlidir. Amma Niyamədə müəllim Azərbaycan estradasına bir dəsti xətt gətirdi. Yəni öz dəsti xətti oldu, öz imici oldu. Yəni o yenə də var, indin özündə də özünü göstərir. Biz özlər mənim, estrada var idi. Aha. Amma Avropa sayıq estrada, Sarkan bunu daha... Yəni siz onu millilləşdirdiniz. Həqiqi düz deyir. Millilləşdirdiniz. Bəli, mən onu bu sintizatorların gəlməsi, ritim, dinam olması, milli alətlərlə sintezin olması, milli estrada yarandı. Yəni, xalq mahnıları da oxuyan, muğam da oxuyan, bu səbkidə oxuya bilər. Amma Avropa sayığı estrad ilə o ifaçılar oxuya bilməzlər. Milli yox. İş ondadır ki, estrada Azərbaycan estradası var idi, amma sovet formatında. Sovet formatında. Avropa yox, sovet formatında. Mənim yadımdadır ilk konsertin Yaşıl Teatrda. Bu belə yenilik idi. Doğrudan da yenilik idi. Sovet formatında dövrdü. Ona görə... Milli formata keçdim mən. Milli ruhundaydı. Keçdim mən. Sovet kanonları yox idi orada. Heyət ansambl sizdə neçə il bundan öncə oldu? 78-ci ildə ansambl yaradı. Yenə də qorudu saxladınız. İndi də hə, öz repertuarında geniş... Tədbirlərə, keçələrə, ümumiyyətlə ansambla dəvət olursa, tək özünüz gedirsin, Niyamədə mənim. Yox, ansamblda dəvət edirlər, tək də dəvət olur. Baxır büdcətdən də. Büdcəyə baxır. Ümumiyyətlə, Zahar, üzr istəyirəm. Yəni, Niyamədə müəllimin həqiqətən, mən üzr istəyirəm, fikir söyləmək istəyirəm. Yəni, fərqiniz ondaydı ki, Niyamədə müəllim. Yəni, hər xalq üslubunda oxuyan xanəndələr, müğənilər çox az, nadir hallarda estradaya yönələ bilərlər. Bu çox azdır. Qəliz məsələdə. Bəli, çox çətindir. Röya Manzı, bay 78-ci ildə yazılıb bu nəğmə. Kölgəm qədər yazılıb. Məndən böyük yaşı var. Sən uşaqsın. Ordinat tərtib eləyəndə, Allah rəhməsi ulu öndərimiz, yazıb orada milli estradanın təəməlin qoyan. Qoyan Niyamədli Musayev. Bir novator kimi. Bir bəstəkər kimi nəğmələri İraqda, İranda, Türkiyədə digər müğənilərin repertuarına daxil olmuş.
və klassik musiqilərin ifaçısı, muğamın ifaçısı kimi, Azərbaycan mədəniyyətinin təbliğatçısı kimi Məhəmməd Müsayev şöhrət ordeninə təltif oldu. Yəni bu dövlətimiz də bunu qiymətləndirib, xalqımız da bunu qiymətləndirib və bilir. Estrada var idi, amma çox gözəl vurğuladı ki, Sovet ruhu var idi. O vaxt Avropa, bir qırağa Sovet ruhu. Mən Bonimə qulaq asırdım, Abbiyə qulaq asırdım, Ləbiyona qulaq asırdım, Bitlislərə qulaq asırdım. Bütün mən hamısı xarici estradaya ulaşırsınız. Sərxan bəy, məsələn, gitarada ifa edəm, bax, məsələn, Türkiyədə görürük. Küçə musiqisi kimi də çöldə ifa edirlər. Yəni, onların biraz imiclər, saç uzun, sırğa. Gərək geyim də düz gəlsin. Aha. Geyim də o vaxtı mən biraz öncə vurguladım ki, mən jurnallara baxırdım. Oradan nəsə götürürdünüz? O geyimlərə zədə baxırdım ki, saç. Bəs, Niyamədim, o vaxt çıxanda sizi qınamadılar mı? Uzun saç, belə bir imic. Qınayan da var. Var idi, ha? Orada elə dedilər ki, düz edirmiş bu. Axırda dedilər, elə düz eləyirmiş. Düz eləyir, doğrudan. Amma sevənlər çox idi. Çünki bilirsiniz, nəsil dəyişdikən zövqlər də dəyişib. Zövqlər də dəyişib. Elə o zövqlərdən söhbət düşmüşkən bir görüntünü təqdim edəcəm. Mən şok oldum. Deməli, bu qardaş çox məşhur bir stilistdir, bərbərdir. Yəni, belə deyək ki, saçın üzərində adamın şəklini çəkir. Baxaq indi, o görüntü bir xayiş edərdim. Ona baxın, yəmədəm, görürsünüz, ona bax. Adamın şəklini çəkib, saçı da darir ona bax, bu tərəfə də darir, ora baxın, bir dənə, görürsünüz, buradan da görürsünüz. Saçı, yəni, bax, bu tərəfə də darir, adamın başında adam şəkli çəkiblər, Niyamədin müəllim. Görürsünüz? Nələr oldu? Həmin bərbəri çağırmışıq, bir uşağı da gətirib, o uşağın başında mənim şəklimi çəkib. Maraqlıdır. Çox maraqlıdır. Görək, necə oxşadıb, mənim zamanlıq şəkilimdir, yoxsa indiki şəkilimdir. Alqışlayaq bir o qardaşı. Gəlsinlər, xayiş edərdik. Bir tanış olaq. Buyurun, Niyamədin müəllim. Bir də üzr istəyirəm, o disko ritimləri də mən gətirdim. İlk dəfə. Buyur, qardaş. Heç demək olmaz, gör kəminizdən. Yan-yana durun elə. Adın nədir? Adım Natiqdir. Natiq səni elə bil ki... Ət satanı oxşadardım, mağazada, valla, mağazada, dükanda, kastada əyləşəni oxşadardım. Maraq nə idi ki, sonra mənim sənətim budur. Neçə yaşın var sənin? Mənim 41. Hə? 41. 41 yaşın var, nə vaxtdan başladın onu çəkməyə? Beləntini 28 ildir bu sənətdə. Nə ilə çəkirsən onu? Bu saçdır da, bunu ancaq sırf saçda eləmişəm. Oxşayam. Fırlan görün belə. Kamera fırlan. İndi sən belə gəzəcəksən, başı belə. Bir belə dur görəm, qardaş, bu uşağın adı nədir? Atan səni... Bunu belə deyilə bilər, ya? Hə, elə deyilib. Bax, belə də zaurdu, belə də zaurdu. Zaurdu istəsə, elə də darıb. Sərxan müəllim şəkilini çəkəkdiniz, bəlkə də o maraqlı olar da. Yox, lazımdır. Neçə saada çəkdin onu? Yoxsa dəqiqə? 3 saat çəkir. 3 saat çəkir. Sən elə dur, fırlan sən, aysa, belə dur. İndi nə qədər bu cürə saçlar, nə qədər saçlar kəsirmirsən belə? Ən çox əcnəbi millətlər belə çox. Hə, Azərbaycanlar eləməz onu. Azərbaycanda da var. Deyərlər, qardaş adam onu. Kimsə başını, hə? İstəyən olur. İstəyən olur. Kimin babasının, yoxsa atasının şəkilini istəyir? Həm hansısa bir futbolçunu istəyir. Ha, futbolçunu istəyir. Məşhur. Məsələn, Sevda qız gəlir, Sevda xanımın başını... Və yaxud da Könül xanımın. Ha? Best problem. Kimi istəyiblər ən çox? Ən çox futbolçuları istəyir. Futbolçular. Balaca uşaqlar olaraq böyük. Bəli, balaca. Neçə yaşında? Bir 10-11. Edirlər. Neçə düzəldirsən o saçı? 3 saada. 3 saada. Pul nə qədər? Pul, onun qiyməti yoxdur. Ona görə sizin şəkilinizdir. Mən bezərəm. 3 saat dərlən qabağında oturmaq olar. Alqışlayan qardaşı yola salaq və Sevda xanımdan gözəl bir ifa gəlsin. Nə yeni bir ifa? Buyur. Buyurun qardaşlar. Çox sağ olun. Minnətdarım. Yeni... Sözləri Cavid, aranjman Rəşad Bağırov, son xəbər adlanır. İlk dəfə bu verilişdə. İlk dəfə bizdə. Bəli. Ekskluzivi bizdə edir. Qarşılaşdım məhəbbətlə, sevinirəm mən yaman.
necə gözəl ay aman İçimdəki enerjini dayandıra bilmirəm Mən səndən gözlərimi bir an ala bilmirəm Zənglərin arası dayanmaq bilməyir Hamıya maraqlı gör nələr baş verir Son xəbər Hər yerdə son xəbər Başlıqda ikimiz gündəndəyik sən və mən Dillərdədir sevgimiz Hər yerdə son xəbər Başlıqda ikimiz gündəndəyik sən və mən Dillərdədir sevgimiz Son xəbər Qarşılaşdım məhəbbətlə Sevinirəm mən yaman Nail oldum niyyətimə Necə gözəl ay aman İçimdəki enerjini Dayandıra bilmirəm Mən səndən gözlərimi Bir an ala bilmirəm Zənglərin arası Dayanmaq bilməyir Hamıya maraqlı Gör nələr baş verir Son xəbər Hər yerdə son xəbər Başlıqda ikimiz Gündəndəyik sən və mən Dillərdədir sevgimiz Hər yerdə son xəbər Başlıqda ikimiz Gündəndəyik sən və mən Dillərdədir sevgimiz Son xəbər Son xəbər Qız gəlir Sevda xanımın başını və yaxud da Könül xanımın ha? Kim istəyiblər ən çox? Ən çox futbolçular istəyiblər Futbolçular, bəli. Balaca uşaqlar olaraq böyük bəli, balaca Neçə yaşında? Bir 10-11 Edirlər, neçə düzəldirsən o saçı? 3 saada 3 saada Pul nə qədər? Pul, onun qiyməti yoxdur, ona görə sizin şəkilinizdir Mən bezərəm, 3 saat dərlən qabağında oturmaq olar Alqışlar qardaşı yola salaq və Sevda xanımdan gözəl bir ifa gəlsin Nə yeni bir ifa? Buyur. Buyurun, qardaşlar. Çox sağ olun, minnətdarım. Yeni... Pərviz Mahmudov, sözləri Cavid, aranjman Rəşad Bağırov, son xəbər adlanır. İlk dəfə bu verilişdə. İlk dəfə bizdə. Bəli. Ekskul-
Könül, süper ifa, güzel ifa. Son olarak da məlumata keçid edim, tez bir zamanda bəyan edim. Baş sponsorumuz Metak şirkətidir. Metak şirkəti, dəyərli dostlarımız, 20 ildir keyfiyyətlə xalqımızın rəğbətini qazanır. Şirkətin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiyada, Qazaxıstanda, bir çox MDB ölkələrin tikinti bazarında dövlət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış edir. Şirkət istehsal etdiyi bütün məhsulları 50 il zəmanət verir. Metak reklam deyil, sözün düzünü söylüyor. Zinka Mega balıq yağı. Hər bir valideyn öz övladını sağlam böyütmək istəyir. Lakin gündəlik qida rasionu yetərli olmadığından uşaqların inkişafı üçün qida əlavələrinə böyük ehtiyac yaranır. Uşaq orqanizmi üçün ən faydalı qida əlavə omega 3-də zəngin balıq yağıdır. Zinka omega balıq yağı beyin fəaliyyətini, yaddaş qavrama funksiyasının, göz xəstəliklərini, göz yorğunluğunu, gecə tərləmənin kompleks müalicəsində və profilaktikasında istifadə olunur. Təşəkkürümüzü Euroleaks-a bildirək. Bayram bitdi deməyim. Euroleaks-la bayram artıq yenə davam edir. O bayram ki, siz evinizdə bu cürə məşə texnikalarını alsanız, bir bayrama dönəcək həmin gününüz. Və mart ayının 30-nədəki Euroleaks-ün Nərmanovdakı yeni showroom mağazasında Novruz kampaniyası çərçivəsində bütün məşə texnikalarına 15 ay faizsiz hissə isə ödəniş təqdim olunur. Nəqd alışda isə 40%-ə qədər bayram endirimlərimiz var. Gəlin, əsl Alman keyfiyyətli ən münasib şərtlərlə əldə edin. Təşəkkürlər Berlin Alman məhsullarına. Hörmətli tamaşaçılar, Nərmanov metrosu yaxınlığında Ağa Nematulla 52-də yerləşən Berlin mağazasına təşrif buyurmuşam. Saç tökülmənin qarşısını alan bir nömrəli şampun İsana şampunudur. Zeytun yağlarının şahı. Bu, sadəcə olaraq Berlin mağazalarında satılır. Keyfiyyətli, təmiz zeytun yağı istəyirsinizsə, o zaman Berlinə üz tuta bilərsiniz. Almanya'nın meşhur Nordea fabrikinin çorabları uşaqlar için, bəylər için ve xanımlar için. Tərkibi təmiz pambıqdır. Mağazalarımızda toptan ve perakende satışı təşkil olunur. Dalli Universal yuyucu vasitəsi. Ağ ve rəngli paltarlar için nəzərə tutulur. Tərkibində ərb əleyhinə bir de ətir var. Berlin mağazalarından ala bilərsiniz. Karaca mağazalarında Bahara özəl olaraq xüsusi indirim kampaniyası başladı. Belə ki, 9 parça qazan dəsti ayda 9 manat 90 qəpik ödəməli 18 aylıq faizsiz kreditlə. 32 parça çay dəsti ayda 9 manat 90 qəpik ödəməli 15 aylıq faizsiz kreditlə əldə edə bilərsiniz. Üstəlik, bütün yemək çay dəstlərinə 20% indirim var. Karella boyaları keyfiyyətimiz fərqimizdir. İllərləsi olmayan, keyfiyyətini itirməyən tək boya Karella boyaları. Və tikinti başlayıb artıq hər bir kəsi havalar istiləşir, evini təmir etmək istəyir. Evinizin təmirində ən gözəl boya olaraq Karella boyalarından istifadə edin. Bu da o deməkdir ki, evinizin təmiri uzun ömürlü olacaq. Baku Medical Plaza Sonsuluq Mərkəzinə təşəkkürlər. Evli cütlüklərin və valideynlərin ən böyük arzusu onların övlad sahibi olmalarıdır. Amma bu arzuya ailələrin 15%-dən çoxu müxtəlif tibbi səbəblərlə bağlı, bəzən də səbəbsiz illər ərzində çata bilmirlər. Övlad həsrəti, ailələrin dağılması da daxil olmaqla bir çox sosial problemə səbəb olur. Dünyada sonsuzluğa son qoymaqda ən müasir və effektli sistem süni mayalanma milyonlarla cütlüyün övlad həsrətini sona çatdırmaqdadır. Yeni il və Novruz bayramı arasında bu müddətdə üçüncü bayram yaşaya bilmələri üçün süni mayalanmanın ən sərfəli qiymətə 2000 AZN həyata keçirməkdədir. Təşəkkürlər Qızıl Quyul limonatlarına, ən gözəl limonatlardır. Ləzəti ilə zövqünüzü, görünüşü ilə süfrənizi, saflığı ilə sağlamlığınızı qoruyan Qızıl Quyul limonatları və çeşmə mineral suları. Şahdağın ətəklərindən, axan bulaqlardan, termos çənlərdə, zavoda gətirilən su, laborator analizdən keçib, biokimiyəvi təmizlənərək istehsalata ötürülür. Bol çeşiddə Qızıl Quyul limonatları ənənəvi gürcü resepti və texnologiyasına uyğun təbii şəkər və aromatizatorlardan hazırlanır. 7.1 pH və zəngin mineral tərkibli çeşmə suları sağlamlığınızı qoruyur. 100% avtomatlaşdırılmış istehsalat prosesində yalnız bir dəfə istifadə olunan qablar və qoruyucu qapaqlar tətbiq olunur. Qızıl quyu və çeşmə Şahdağdan gələn ləzzət. Avesta qrupa təşəkkürümüzü bildirək. Rahat və gəlirli biznesə sahib olun. Türkiyə, Amerika, Avropa ölkələrində yetişirilən baxçılıqda agrobiznes əhəmiyyətlər, növ ağacı, Amerika Şandler qoz ağacı, fransız badam növü, şabalıd, fındıq, gilas, alma, tikansız moruq, böyürtkən, şəftəli, ərik, kardinal üzümü, naxçıvan göyçəsi, yerli sort üzümlər və sarı rayona mərkəzinə çatdırılma pulsuzdur. Və təklif etdiyimiz bütün meyvə tinkləri yerli növlərdən fərqli olaraq daha tez məhsul verir, məhsuldarlığa 5 qat daha çoxdur. 10 ədəd qoz tinki
99 manat 10 ədəd qoz tingin alana 1 meyvə tingi hədiyə. Təşəkkürlər Best Beef ət məhsullarına. Hörmətli tamaşaçılar, sponsorlarımızın sırasında Best Beef ət məhsulları var. Gəlmişəm istehsalatla sizi yaxından tanış edim. Best Beef ət məhsulları müəssisəsi 2001-ci ildən etibarən fəaliyyətdədir. Beynəlxalq və qida təhlükəsizlik sertifikatına malikdir. Hal-hazırda müəssisə ənənəvi və müəssisənin texnologları tərəfindən hazırlanmış, standartlara uyğun reseptorlar əsasında Best Beef MT nişanı ilə əla növ bişmiş, bişirilmiş, hissə verilmiş, yarım hissə verilmiş məhsullar təqdim edir. 150-yə yaxın çeşiddə yüksək keyfiyyətli kalbasa və müxtəlif növ delikates, ət məmulatları, sosiska və sardelkalar istehsal edir. Müəssisənin yaradılmasında məqsəd ölkənin qida zəncirində yaxından iştirak etməklə istehlakçıları keyfiyyətli və təhlükəsiz ət və ət məhsulları ilə təmin etməkdir. Təşəkkürümüzü Oyal Məktəb ləvazimatlarına bildirək. Keyfiyyətli məktəb ləvazimatları Oyal mağazalarında. Oyal Məktəb ləvazimatları geniş çeşidi, yüksək keyfiyyəti ilə məktəblərin sevimlisidir. Oyalın karandaşlarının yolunması çox rahatdır. Ucuz sımmır, çox yağlı və orijinal rəngləri var. Oyal məktəblə arzusudur. Sonuncu sponsorumuz Zenbavuddur. Dünyanın bir çox ölkələrinə mebel eksport edən yerli brendimiz Zenbavud. Zenbavud eyni zamanda ölkəmiz xaricində keçirilən mebel sərgilərində yüksək səviyyədə təmsil olunur. Yüksək keyfiyyət, rahatlıq, rəngarənglik bunların hamısı sizi Zenbavudda gözləyir. Faizsiz yerində kredit imkanları ilə sizi işinizi lap asanlaşdıracaq. Qaynar xət 126. Təşəkkürlər bütün sponsorlarımıza. Təşəkkürümüzü bildiririk Elats Mod evinə. Gözəl kostyumlar Mod evi Elatsda tikilir və Emin bəyin rəhbəri altında gözəl parçalardan biz seçirik və kostyumları əynimizə geyinirik. Siz də deyirsiniz, nə gözəl yaraşır Zaura kostyum. Ayaqqabı İsabeldəndir. Neftçilər darəsi ətrafında birinci mərtəbə sırf xanımlar üçün, ikinci mərtəbə isə bəylər üçün gözəl ayaqqabıları. Gəlin, alın, 30% indirimimiz var mağazada. X-Men-də isə nələr yoxdur. Bütün bəylər üçün, əziz bəylər, gəlin X-Men-ə, Neftçilər darəsi ətrafında gedin 5-5-in adından, Zaurun adından gözəl indirimlər elə olunacaq. Və yaz kolleksiyası, ondan başqa yay kolleksiyası gəlib. Başqa yerlərdə yoxdur bu cürə geyimlər, var tək X-Men-də. Gəlişinizə görə minnətdarım, çox sağ olun hər şeyə görə. Sevda xanım, xoş oldu bizim üçün, Könül xanım. Var olun, gözəl ifalarınızı bizə, bizim efirimizə təqdim etdiyinizə görə. Proqram sonuna qədər qalır, ümumi. Sərxan müəllim, eşq olsun sizə. Həmişə xeyir işlərə gələsiniz, gözəl günlərə, efirlərə gələsiniz. Niyamədi müəllim, var olun, gözəl ifalarınızla bizi bugün feyziyab etdiniz. Yaxşı ki, varsınız və yaxşı ki, bugün bu efirdə sizinlə bir yerdə olduq və istəyirəm bir canlı ifa, sonra Niyamədi müəllim yekunlaşdıracaq efirimizi sizdən, Sərxan müəllim. Bir gözəl ifa, Azərbaycan mahnılarını birini oxuyun da. Mən Moskvada döyümüşəm. Onda Rus mahnısı, yaxşı Rus mahnısı. Yaxşı, sən mənim, bir də Rus mahnısı oxuyun. Nə olar, vaxt gedir. Ürəyiniz nə istəyir? Mahnı bilmirəm. Ha, Niyamədi müəllim, nə oxusun? Niyamədi. Xırda bir, Niyamədi müəllim, siz də zəhmət olmasa, bərabər. Açaq mikrofonu, haradadır? Mikrofon canlı, ayıs. Yox, canlı indi orkestrdən də. Yox, tək özünüz, gitarada. Açaq mikrofonu. Aha. Könül xanım, üzr istəyirəm. Açın mikrofonları. Sən küssən, naxışım pozular məni. Taley mən iski yazılar məni. Dərdim dil yandıran söz olar məni. Susuz bulaq kimi susmamandı. Küsmək günüm küsme amandır, küsme ömrüm günüm küsme. Bravo, bravo, çox sağ olun. Nə qədər vaxtınız qaldı dostlar? Niyamədi müəllim, sizdən sonluq olacaq bir gözəl ifa və inşallah bugünkü verişimiz gözəl olundu. Minə qədər şərhlər yazıblar İnstagramma.
Hamı, hamısı gözəl sözlər yazıblar. Deyiblər, gözəl qonaqlarımız var idi bugün 5-də 5-də. Mikrofonu verək, Sərxan əlimdən isə demək istəyir. Bodruma havaq gedirik. Zəng çalacağım sizə, valla. Hansı ay olacaq? Hansı ay ki, mən bilmirəm. Bu olacaq may ayı, 16-sından sonra. Gözləyirəm zəngi. İnşallah, böyük məmləkə. Bu nömrəniz işləyirmi mənim olan nömrə? Bəli. WhatsApp-ı işləyir. Köxan və Sevda xanım bugün gözəllik verdiniz. Üç dənə bəyin arasındaydınız. Və gözəl ifalarınız da xoş təsir bağışlar. Niyə mənim nəsə demək istəyirsiniz, yoxsa? Hansı ifa? Canlı yoxsa? Yox. Ha? Ha, yaxşı, gəlsin. Görək nə gəlir, gəlsin. Alqışlayaq. Gələrəm ya Düşən zaman qaranlıq Quşlar öz yuvasına Döndü niyə gəlmədin Özündən qabaq gəlir Həsrətin niyaranlıq Al şəfəklə üfüqdə Söndü niyə gəlmədi Lampa Çırağban gecəni Gəl ki, qüssə gəlməsin Sevindir bu yaşını Sənsiz necə xoşlayır A mehriban gecəni Gəl qəlbimin taqəti Gəl gözümün ışığı Yo
Yeah.